Azad edilmiş torpaqlarda ikinci havalimanının tikintisinə start verilib. Artıq Füzuli Beynəlxalq Havalimanının tikintisi uğurla davam edir. Bu il Füzuli Havalimanının uçuş emməz olağı istismara veriləcək. Beləliklə, biz bu il ilk təyyarələri Füzulidə qəbul edə biləcəyik. Bu fikirləri Prezident İlham Əliyev aprelin 26-sında Zəngilanda Beynəlxalq Havalimanının təməlini qoyarkən deyib. O bildirib ki, Zəngilan rayonunun coğrafi yerləşməsi və burada olan imkanlar təbii ki, Zəngilanı beynəlxalq nəqliyyat logistika mərkəzinə çevirmək üçün imkanlar yaradır. Təsadüfi deyil ki, havalimanı məhz Zəngilanda inşa ediləcək. Çünki coğrafi vəziyyətə baxdıqda hər kəs görə bilər ki, Füzuli, Zəngilan və ondan sonra Laçın rayonunda inşa ediləcək 3-cü beynəlxalq havalimanı bütün Qarabağ və Şərqi Zəngəzur zonasını Zəngilanda daxil olmaq şərti ilə əhatə edəcək. Buradan dəmir yolu, avtomobil yolu keçəcək Naxçıvana yol açılacaq. Əlbəttə ki, Zəngilanın gələcək uğurlu sosial-iqtisadi inkişafı üçün bu havalimanının böyük rolu olacaq, deyə dövlət başçısı qeyd edib.